Ukraynanın şərqində vəziyyətin sülh yolu ilə həll imkanları ehtimalı getdikcə azalır. Biz hamımız sülh istəyirik, lakin Ukrayna ətrafında gərginləşən vəziyyətə görə bunun ehtimalı aşağıdır. Bunu Çexiyanın baş naziri Peter Fiala bildirib. Fiala iddia edir ki, Rusiya Ukrayna ilə münaqişənin sülh yolu ilə həllində maraqlı deyil. Onun sözlərinə görə danışıqlar yolu ilə nizamlanmaya nail olmaq üçün diplomatik səylər yalnız qərb ölkələri tərəfindən edilir. Rusiya qoşunları elə bir hazırlıq vəziyyətindədir ki, Ukraynanın işğalı hər an başlaya bilər. Qərb dövlətlərinin Rusiyaya qarşı tətbiq etməyi planlaşdırdıqları sanksiyalar mümkün qədər sərt olmalıdır deyə Fiala əlavə edib.